Kürdəmirdə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin müvafiq sərəncamı ilə 2024-cü ilin Yaşıl Dünya naminə həmrəylik ilə elan edilməsi ilə əlaqədar tədbir keçirilib. Rayonun Tofiq İsmayılov adına bir sayda tam orta məktəbində reallaşan tədbirdə rayon təhsil sektorundan rəhbərliyi, müəllimlər, şagirdlər və rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Tədbirdə əvvəlcə dövlət himni səslənib, sonra torpaqlarımızın azadlığı uğrunda canını fəda edən vətən oğullarımızın ruhu bir dəqiqəlik sükutla yad edilib. Tədbir Azərbaycan Dil və Ədəbiyyat müəllimi Günəş Xudiyevanın təşkilatçılığı ilə fənlər İnteqrasiya fonunda Təbiət Tanrının yazdığı kitabdır adı ilə təqdim edilib. Tədbirdə çıxışları ilə fərqlənən və sualları doğru cavablandıran şagirdlər təşkilatçılar tərəfindən müxtəlif hədiyyələrlə mükafatlandırıldılar. Biz tədbirimizin davamı olaraq sabah saat 10-da tədbirin bugünkü iştirakçılarını da dəvət etmişik Yaşıl Dünya naminə ağac əkmə aksiyasına. Saat 10-da biz ağac əkmə aksiyasını həyata keçirəcəyik. Bu da növbəti tədbirimizin davamı olaraq öz əksini tapacaq. Tədbirin sonunda Kürdəmir rayon təhsil sektorunun müdiri Rəfail Məmmədov və qonaqlar çıxış edərək şagirdlərə etdikləri mükəmməl çıxışlarına görə təbrik edib, onlara uğurlar arzuladılar. Sonda qonaqlar şagirdlərlə birlikdə xatirə şəkli çəkdirdilər. Qeyd edək ki, 2024-cü il Yaşıl Dünya naminə həmrəylik çərçivəsində bu kimi tədbirlərin mütəmadi olaraq keçirilməsi nəzərdə tutulur.